İsrail ordusu Qəzza zolağı ilə Misir arasındakı sərhəddə strateji əhəmiyyət kəsb edən bufer zonaya, Filadelfiya dəhlizinə taktiki nəzarəti ələ keçirib. Bu Qəzzanın bütün quru sərhəddinin hazırda İsrail ordusunun nəzarəti altında olduğu deməkdir. Ölkə rəsmilərinin sözlərinə görə Həmas 14 kilometr uzunluğunda olan bu dəhlizdən silah qaçaqmalçılığı məqsədi ilə istifadə edib. Sözü gedən ərazidə 20-yə yaxın tunel aşkar olunub. Bu dəhliz Həmas üçün həyati əhəmiyyət kəsb edirdi. Öldürücü silahların gizli yolla keçirilməsi ilə Həması həyatda saxlayırdı. Rəfahda əməliyyatlar başlayandan indiyədək 300 ədək terrorçunu məhv etmişik. Onların bəziləri yerin altında gizlənirdi. Rəfahda humanitar bölgə elan edilən qaçqın düşərgələrinin də vurulmasından sonra əhali sürətlə şəhəri tərk etməyə çalışır. Qəzza zolağının digər şəhərlərində də oxşar mənzərə var. Hərbi əməliyyatları davam etdirən İsrail ordusu gün ərzində Həmasa aid 50-dən çox mövqeyə hava zərbəsi endirib. Anklavın səhiyyə rəsmiləri bu hücumlarda 50-dən çox mülki şəxsin həlak olduğunu, 350-dən çox fələstinlinin yaralandığını açıqlayıb. Artıq Yordan çayının qərb sahili də döyüşlərə səhnədir. Bölgədə İsrail əsgərləri ilə Fələstin müqavimət qüvvələri arasında şiddətli toqquşmalar olub. Fələstin Qızılay Para Cəmiyyətinin həkimləri döyüş zamanı iki fələstinlinin yaralandığı barədə məlumat yayıb. Ramallahda hərbiçilərin zərbəsindən sonra Əl-Hasba bazarında 20 yaslı yanğın baş verib. Alov hərbiçilərin bazardakı mağaza və piştaxtalara qumbara atmasından sonra yaranıb. Xəzər Əbdüləliyev, Röya Qarabağlı, AzTV Xəbər.